Şakrak sedalı. Deryaları hükmetmede tufan. Romantik lengerli. Kesmalı mene ver görüm. Al. Bunu yok. Benim sana bağışladığım desmal. Kövrekleri zümlü. Bir oyan. Kadrini bilmedim dost. Psikoloji duygulu. İnsanların tarihi faciyeleri yahut elvahi intibah. İnce yumurlu. Yaxşı, abalam, kimi gözləyirik? Ses inciləri. Salam, hörmətli radio dinləyiciləri. Ses inciləri verilişi yenə sizin qonağınızdır. Verilişimizin bu sayında nasir dramaturg Mehdi Hüseyin'in Nizami dramının Azərbaycan Dövlət Akademik Milli Dram Teatrında hazırlanmış tamaşasının radio montajı barədə danışacaq. Azərbaycan, eləcə də SSRİ daxilindəki respublikalar Dahi Mütəfəkkir Nizami Gəncəvinin 1941-ci ildə keçiriləcək 850 yubileyinə hazırlaşırdılar. Əfrasiyab Bədəlvəli Nizami Niyazi Şairin Eyni adlı poeması əsasında Xosrov və Şirin operalarını, Meçseyin Nizami dramını yazmışdı. Ancaq 1941-ci ildə başlanan Böyük Vətən Müharibəsi yubileyin təntənəli keçirilməsini əngəllədi. Milli Dram Teatrı piyesi bir il sonra tamaşıya hazırladı. Yaradıcı heyət belə idi. Kuruluşçu rejissor Ədil İskəndərov, tərtibat rəssamı Nüsrət Fətullayev, geyim rəssamı Kazım Kazımzadə, rəqslərin quruluşçusu Leyla Cavanşirova Bədirbəyli. İlk tamaşası 16 avqust 1942-ci ildə göstərilən əsərdə əsas rollar belə bölünmüşdü. Nizami, Rıza Əfqanlı, Afaq, Hökümə Qurbanova və Sona Hacıyeva, Qivami, Əli Qurbanov, Məhsəti, Mərziyə Davudova, Xədicə, Yev Alinskaya və Əminə Sultanova, Əbdək, Sidqi Ruhullah və Ələskər Ələkbərov, Dəstəgül, Mirvari Novruzova, Şirvan Şahı, İsmail Dağıstanlı, Vəzir, Məcid Şamxalov, Munis, İsmail Osmanlı və Əjdər Sultanov, Yusif, Hüseyin Rafi, Gəncə Valisi, Abbas Rızayev, Toğrul, Hacıbala Samizadə, Çingiz Fatih Fətullayev, Qoca Cəngəvər, Bağır Cabbarzadə, Qoca Sərkərdə, Məhəmməd Həsən Atamalibəyev. Ondan çox epizod rollarda teatrın yardım heyətinin aktyorları çıxış edirdilər. İki ifadəsi olan obrazlardan radio tamaşasında Munisi İsmail Osmanlı, Afaqı Hökümə Qurbanova, Xədicəni Əminə Sultanova, Əbdəki Ələskər Ələkbarov ifa edirlər. Radio montajının aparıcısı Fatma Cabbarovadır. Tamaşa Nizaminin evindəki epizodla başlayır. Bu epizodda Nizami, anası Xədicə, qardaşı Qivami, saray şairi Muniz, şairə Məhsəti Gəncəvi iştirak edirlər. Şeir yarışmasında Nizami Munisi bağlayır. Nizaminin anası Xədicə gəlir. Niyə belə fikirli sən oğlum? Sən bilərsən, anacan, dünyada ən yüksək, ən ilvi şeylədir. Dünyanın iki böyük neyməti var. Biri cavandır, bir də nəfəsdə. Sağ ol ana. Laç ürəyimdən xəbər verdin. Necrabi eşqdir uca göylərin. Eşqsiz ey dünya, nədir dəyərin? Anan sözlərinə qurban olsun. Yəsən mən Xosrov və Şirin dastanını tez başlamışam. Biri cavanlıq, biri də məhəbbət. Mən Bərdəyə getməliyəm anacan. Mən Şirinin sevdiyi yaşıl çəmənləri, gəzdiyi əlvan yaylaqları seyr edəcəyəm. Mən sevib sonra yazacağam. Bu anda Nizaminin qardaşı Qivami tələsik gəlir.
Nizami! Nizami! Ne olmuştu ki? O beni koruza yükledi. Bir beni yok, bütün gencə şairlerini. Kim? Muniz, saray şairidir. Aha. Çok uğursuz adamdır. Onun ne məqsədlə geldiğini ben bilirim. Bu hususta Xaqani mənə yazmışdı. Bu halda bir neçə adam Munis'le beraber gelir. Salam. Hamı bahçada salınmış halı üstünde oturur. Bu anda Məhsəti xanım gelir. Aha. Məhsəti xanım da geldi. Bugünkü şehir meclisine o ziynet verecektir. Bir bakın, geldiği yere güneş kimi şafak salır. Nizami gelip Məhsəti xanımla ve Munis'le görüşür. Çok mağrursan şair. Ben sabredirəm. Sabr isə mağrurluq değildir. Başlayaq. Münsiflər təyin olsun. Münsif Məhsəti xanım olsun. Razısam? Bəli. Özünüz necə? Mən münsifliyi qəbul edirəm. Şərtim budur. Əvvəlcə Munis başlasın. Hər kəs öz gücü ilə girsin meydana. Söyləsin fikrini mərd mərdana. Əzəldən neymiş qoca kainat? Nədən yaranmışdır anamız həyat? Xilqət səhifəsi açılmamışdan bircə qüvvət varmış, o da yaradan. Bizim dünyamızda ağıllı bir kəs görünməyən şeyə inana bilməz. Bu dəlyal təbimlə bəhsə girməsən, xəzinə ruhumu gəl dindirməsən. Sabiye git söyle bıraksın gemi, doldursun şarapla koy piyalemi. Gel at bir tarafa boş hayalları, az hünerin varsa bu sualları. Sen ovçu değilsen git dolan biraz, bu körpe aslandan sana ov olmaz. Dayanın. Her ikiniz şairsiniz. Ama sualdan uzaklaştınız. Əsl-i kuvvet söylenecek fikirdedir. Kim doğru fikir söylerse o galip gelecek. Bir de sualım var. Söyleyin bana. İlk ezel yar olan nedir insana? Sağ ol Məhsəti xanım. Ruhum var, ruhum! Onun ilhamı gəncənin yur çeşmeleri kimi coşkundur. O məndə eləm ki, getgedə təbi qurusun. Başlayın. İlk əzəl yar olan nədir insana? Bəli, cevap gözləyirəm. Mənə sualınız tanışdır, tanış. İnsan xəyanətlə əkiz yaranmış. İnsandır ilk dəfə fitnə düzəldən. Kidurət insana yardır əzəldən. O kinlə gələrək böyük varlığa, sirdaş kəsilmişdir hiləkarlığa. İnsanın varlığı kindir, hilədir. Bu gözəl cevabə sözümüz nədir? Yox, səhv edirsiniz. Böyükdür ürək, bəzi sinələrə bir yüktür ürək. Müqəddəs yaranmış dünyada insan, hər zaman insanla fəxr etmiş cihan. Məndə hissi hürmət vardır insana. Əzəldən məhəbbət yardır insana. Sevgi bu dünyada ilk xilqət olmuş. İnsanın ilk sözü məhəbbət olmuş. İnsan qəlbində yalnız kin və fitnə axtaran şair tez məğlub olar Munis. Nizami isə öz məhəbbəti ilə qalib gələcək. Mən bu deyişmədə
ona üstünlük veririm. Kararımdan razısınız mı? Büyük şairenin kararı mukaddestir. Gene devam edelim. Sualınızı gözleyelim. Büyük şairin duhasını iki misradan da görmek olar bu mu? Nizamiye hak verir. Size bir meslehetim de var. Haber alsa var, yalnız hakikati söyleyin. Ben yalan danışmayı sevmirim. Ben hakikat aşığıyım. Benim vicdanım leke götürmez. Mehçeyin drama eserlerinde Nizami'nin ve Məhsəti xanımın şiirlerinden de istifadə edir. Tamaşanın quruluşçu rejissoru Ədil İskəndərov şiirlerin mövzusuna ve ahangına uygun olarak romantik lirizmə xüsusi diqqət ayırır. Tamaşada məhəbbət ve ülviyyət xətti ilə qəhrəmanlıq pafosu, psixoloji, dramatizm ve fəlsəfi fikir mürəkkəbliyindəki çoxqatlı mənalar harmonik vəhdətdə təqdim olunub. Məkanlar dəyişsə də rejissor və ifaçı aktyorlar tamaşanın romantik pafosunu, lirik səmimiyyətini və dramatik gərginliyini həssaslıqla qoruyub saxlayıblar. Nizami səhnə əsərində forma və məzmun ilə zaman-məkan xronotopu bir-birini tamamlayıb. İfaçı aktyorlar romantik teatr estetikasına xas olan pafosu, coşqun ahəngi, hadisələrin inkişafındakı ləngərli ritmi yüksək peşəkarlıqla qoruya bilirdilər. Bu, tamaşanın janr bütövlüyünü də təmin edirdi. Tamaşadan məlum olur ki, Nizami Xosrov və Şirin poeması üzərində işləyir. O, yazacağı əsərin dramatizmini gücləndirmək, Şirin obrazının əzəmətini yüksəltmək üçün Bərdəni ziyarət etmək qərarına gəlir. Bərdədəki epizodda Nizami, Qivami, Yusif başda əbdək olmaqla Bərdə cəngavərləri ilə tanış olurlar. Qivami ağacın kölgəsindəki çeşmə başında oturub şərab içir. Yusif kənarda uzanıb yatmışdır. Əbdək cəngavərlərlə birlikdə yoldan keçir. Nə olsun? Sağ ol, qardaş. Səni ömrümdə ilk dəfə görürəm. Amma bir baxışından kim olduğunu bildim. Gözəl oğlansan. Al. Nuş olsun. Sağ ol. Benim bu dünyada iki büyük dostum var. Onlardan biri şaraptır, biri de şiir. O gelen kimdir? Şairdir. Ve sen kimsin? Ben kudeciyim, memarlık edirim. Nizami gelir. Nuş olsun. Kardeşim. Göydə axtardığın ulduzu tapdım. Yox, əzizim. Mən o ulduzu yerdə tapacağam. O yalnız gecələr deyil, gündüzlər də parlayacaq. Mən bu yerlərə gəldikcə, hər butaqdan bir-birinin səsini eşidirəm. Çiçəklərin dilini öyrənirəm. Yusif! Mehriban dostum, kal. O dünyada çok yatacaklar. İndiden hayfını al. Bana geçse o dünyanın hiç rahat olur. Turaj'dan kızlardan vurabilmedin. Nasıl? Hamusun yanındara bilemek. Erdenin ilahi güzelliği benim yıldan etmiştim. Erdene güzeldir. Ne göçektir. Yazı da, kışı da, güldü, çiçektir. Yayında dağlara laleler seper, kışını baharın nesimi öper. Güzel Bərdəni felaket gözleyir. Kanımızla yarattığımız bu sənət abidelerini vəhşi xəzəriler uçurup xarabaya döndürmeye gelirler. Budur, dünenden beri at belinde Bərdənin istekanlarını gezerek yoklayırım. Ümidimizi yalnız öz kolumuzun gücüne bağlayırız. Dediler ki Şirvan hükmüdarı Bərdəyə ova çıkmıştır. Biz onunla görüşüp kömek isteyeceğiz.
Derbend emiri bize kömək verməkdən boyun qaçırdı. Erdenin dostu yoktu. Vardır əzizim. Vətənimiz kimsəsiz deyildir. O kimdir şair? Əlini qılınc, sinəsini qalxan edənlər. Qorxmayın. Buraya ölüm gətirənlərin son yeri qəbistan. Metsin testi dəyişən hasılar zəminində mövzunun dramatizmini də gərginliklə dəyişərək konfliktin ziddiyyətini kəskinləşdirməyə çalışıb. İlk iki epizoddakı psixoloji lirizmi və qəhrəmanlıq pafosunu haqq və ədalətdə fərqli münasibət, azadlıq və vətənsevərliyə fərqli baxış təşkil edir. Bu baxımdan ova çıxan Şirvan Şahının Nizami ilə görüş səhnəsi dramatik gərginliyi daha da artırır. Hökümdar və şairin diyaloglarında iki fərqli həyat fəlsəfəsinin mahiyyəti açıqlanır. Nizami rolunu ifaçı Rıza Əfqanlı bu səhnədə öz obrazını müdrik mütəfəkkir, ağır söz sənət ustadı kimi təqdim edir. Onun səsində təmkin və ağayanalıq, məntiq və qətiyyət güclüdür. Eşmirsinmi? Ölərik, amma basılmaz. Siz deşidin yiğit dostlar, Nizami Azərbaycan yiğitlərinin eşqi ilə yaşayır. Əbdək öz dəstəsi ilə gedir. Bu anda dağın yanından bir sürü ceyran keçir. Nizami nişan alıb vurur. Hər üçü ceyranın dalınca yürüyüb gedirlər. Bu zaman ova çıxmış Şirvan şahı öz adamları ilə gəlir. Vəzir, ovçuları görürsən, bizim dünənən aktarıb tapmadığımız ceyranlar indi onlara rast gəlmişdir. Nizami vurulmuş ceyranı gətirib yerə atır. Nizami, başını kəs. Yox, şair baş kəsməz. Bu işdə sənin maharətin daha çoxdur. Şah Nizamiyə yaxınlaşır. Nizami, sən şair Nizamısan, eləmi? Bəli. Xaqani səni tərbiyələdi, mən sənə ürəkdən vuruldum. Böyük şair nədənsə son məktublarını mürəkkəblə yox, göz yaşlarıyla yazır. Şair, arzun budur. Bütün dərdlərini unut, sarayıma gəl. Əfv edərsiz şahim, Bərdəyə hazırlanan hücumdan xəbərdarsız mı? Hücum edən kimdir? Vəhşi Xəzərilər. Yox, axı biz də Bərdə Şirvan hökmdarının ixtiyarında deyildir. Elədir, Azəri yurdu on yerə parçalanmışdır. Məyər bir insanın qəlbi belə xırda hissələrə bölünərsə, o insan yaşaya bilərmi? Əvvəldən belə olmuşdur şair, bunun günahı məndə deyil, tarixdədir. Əsli qüvvət də tarixin səhvini düzəldən hökmdardadır. Səndən cavab gözləyirəm şair. Sənin kimi mahir bir şeir ustadı sarayda naz-ı neymət içində yaşamalıdır. Təzadlı səhnələri romantik pafosla və psixoloji gərginliklə birləşdirməyi xoşlayan Ədil İskəndarov fərqli epizodlara keçiddə Səid Rüstəmov musiqisindən incə zərifliklə istifadə edib. Musiqi özü atribut obraza çevrilib. Şirvan şahı və vəzirlə Nizaminin dramatik səhnəsindən sonra hadisələr gözlənilmədən lirik, emosional ahəngə düşür. Afaq rəfiqələri ilə şərqi oxuya-oxuya bulaq başına gəlirlər. Burada yaralı bir ceyran görürlər. Bu ceyranı oxla Nizami ovluyur. Su içmək və şikarını götürmək üçün bulaq başına gələn Nizami Afaqla qarşılaşır. Həm Rıza Əfqanlı, həm də Hökümə Qurbanova Nizami ilə Afaqın görüş səhnəsini emosional zərifliklə, sanki pıçıltıya bənzər qəlb çırpıntısı ilə oynayırlar. Onların diyaloğu lirik səs ahəngində təsirli musiqi ovqatı bağışlayır. Vəzir, Nizami saraya gəlib mənim qanadım altında böyümədidir.
O gencede ne kadar çok kalarsa bize bir o kadar ziyan verebilir. Şimdi biz buradan genciye geliriz. Demek kat olundu. Koy nizamının şöhreti benim sarayımla bağlansın. Şah öz adamlarıyla gedir. Kızlar okuya okuya ellerinde sehen kulak başına gelirler. Ay kimi bastı keşke, yüz kimi şefek saldı hey, ay kimi bastı keşke. Bu ceylan kimindi? Yazığın üreğinden deyip. Kızlar, bu hiç yakışı olmadı. Bizden kimiyse üreğinden oklayacaklar. Sen özünden kork, berdenin birinci gözeli sensin. Ofçular gelir kızlar. Tez olun sehenlerinizi doldurun. Tez olun kızlar. Odur bak gelirler. Ayıptır. Neden ayıptır? Kör değiliz, keçer değiliz. Bir de bulak başında. Yorgun ofçuya elin siriye siriye su vermedin. Ne lezzet. Buna sözüm yoktur. Savab işten kaçmara. Nizami yoldaşlarıyla beraber kaydıp gelir. Aha bir deste ceylana da burada rast geldik. Güzel berdenin terlerine salam olsun. Dağları dereleri gezip yorgun düşmüş garip ovçulara su vermezsiniz mi? Evimiz, obamız konak sevendir. Garip ovçulara onun gözleri üstünde yer var. Teliler sultanı, sen bir hakikatsen yoksa hayal mı? Yok. Ben hayal değil. Nizami su kabını afaktan alanda elinden düşüp sınır. Ah! Kul sındı. Periler sultanı, senin verdiğin su mene kısmet olmadı. Eşki şarap kimi kadehe döktün, huşa gidende elinden düşüp taşlara tokundu. Kızımdı. Al. Sana omucumla su vereyim. Yok yok. Aktrisa ilk sahnelerde Afak'ı masum güzel, pak kalpli Nizami'ye bend olan aşık kimi tasvir edin. Nizami'nin anası Hatice gelir. Niye böyle fikirli sen oğlum? Sen bilersen anacan, dünyada en yüksek, en ulvi şey nedir? Dünyanın iki büyük nimeti var. Biri cavallı, bir de nefeste. Sağ ol ana. Laç yüreğimden haber verdin. Mehrab-ı eşkidir uca göğlerin. Eşkisiz ey dünya nedir değerin? Anam sözlerine kurban olur. Yesem ben Hosro ve Şirin dastanımı kez başlamışım. Biri cavanlık, biri de mehabbet. Ben Berdi'ye gitmeliyim anacan. Ben Şirin'in sevdiği yaşıl çemenleri, gezdiği elvan yaylakları seyredeceğim. Ben sevip sonra yazacağım. Bu anda Nizami'nin kardeşi Gübami telefik gelir. Nizami! Nizami! Ne olmuştu ki? O beni koruza yükledi. Bir beni yok, bütün gence şairlerini. Kim? Muniz, saray şairidir. Aha. Çok uğursuz adamdır. Onun ne maksedle geldiğini ben bilirim. Bu hususta Harani mene yazmıştı. Bu halde bir neçe adam Muniz'le beraber gelir. Salam. Salam.
bahçede salınmış halı üstünde oturur. Bu anda Məhsəti xanım gelir. Aha, Məhsəti xanım da geldi. Bugünkü şehir meclisine o ziynet verecektir. Bir bakın, geldiği yere güneş kimi şafak salır. Nizami gelip Məhsəti xanımla ve Munisle görüşür. Çok mağrursan şair. Ben sabredirim. Sabr ise mağrur ruh değildir. Başlayak. Münsifler teyli olsun. Münsif Məhsəti xanım olsun. Rahatsam. Bəli. Özünüz necə? Mən münsifliyi kabul edirəm. Şərtim budur. Əvvəlcə Munis başlasın. Herkes öz gücüyle girsin meydana. Söylesin fikrini merdi merdana. Ezelden neymiş koca kainat? Neden yaranmıştır anamız hayat? Hilkat sehifesi açılmamıştan birce kuvvet varmış. O da yaradan. Bizim dünyamızda ağıllı bir kez görünmeyen şeye inanabilmez. Bu da yal tabimle bahse girmesen, hazine ruhumu gel dindirmesen, sabiye git söyle bıraksın gemi, doldursun şarapla koy piyalemi. Gel at bir tarafa boş hayalları, az hünerin varsa bu sualları. Sen ovçu değilsen, git dolan biraz. Bu körpe aslandan sana ov olmaz. Dayanın, her ikiniz şairsiniz. Ama sualdan uzaklaştınız. Esli kuvvet söylenecek fikirdedir. Kim doğru fikir söylerse o galip gelecek. Bir de sualım var. Söyleyin bana. İlk ezel yar olan nedir insana? Sağ ol Məhsəti xanım. Ruhum var, ruhum. Onun ilhamı Gəncənin yur çeşmeleri kimi coşkundur. O mən deyiləm ki, get-gedə təbi qurusun. Başlayın. İlk ezel yar olan nedir insana? Bəli, cevap gözləyirəm. Mənə sualınız tanıştır, tanış. İnsan hayanetle əkiz yaranmış. İnsandır ilk dəfə fitnə düzəldən. Kiduret insana yardır əzəldən. O kinlə gələrək böyük varlığa, sirdaş kəsilmişdir hiləkarlığa. İnsanın varlığı kimdir? İyilədir. Bu güzel cevabe sözümüz nedir? Yok. Səhv edirsiniz. Böyüktür ürək. Bəzi sinələrə bir yüktür ürək. Müqəddəs yaranmış dünyada insan. Her zaman İnsanla fəxr etmiş cihan. Məndə hissi hürmət vardır insana. Əzəldən məhəbbət yardır insana. Sevgi bu dünyada ilk xilqət olmuş. İnsanın ilk sözü məhəbbət olmuş. İnsan qəlbində yalnız kin və fitnə axtaran şair tez məğlub olar Munis. Nizami isə öz məhəbbəti ilə qalib gələcək. Mən bu deyişmədə ona üstünlük verim. Qərarımdan razısınız? Böyük şairənin qərarı müqəddəsdir. Yenə davam edək. Sualınızı gözləyirəm. Böyük şairin duhasını iki misradan da görmək olar. Bunu Nizamiya haq verir. Sizə bir məsləhətim də var. Xəbər alsalar, yalnız həqiqəti söyləyin.
Mən yalan danışmağı sevmirəm. Mən həqiqət aşığıyam. Mənim vicdanım ləkə götürməz. İvami ağacın kölgəsindəki çeşmə başında oturub şərab içir. Yusif kənarda uzanıb yatmışdır. Əbdək cəngavərlərlə birlikdə yoldan keçir. Nuş olsun. Sağ ol, qardaş. Səni ömrümdə ilk dəfə görürəm. Amma bir baxışından kim olduğunu bildim. Gözəl oğlansan. Al. Nuş olsun. Sağ ol. Mənim bu dünyada iki böyük dostum var. Onlardan biri şərabdır, biri də şeir. O gələn kimdir? Şairdir. Bəs sən kimsən? Mən kuzəçiyəm, memarlıq edirəm. Nizami gəlir. Nuş olsun. Qardaşım, göydə axtardığın ulduzu tapdım. Yox, əzizim. Mən o ulduzu yerdə tapacağam. O yalnız gecələr deyil, gündüzlər də parlayacaq. Mən bu yerlərə gəldikcə, hər butaqdan bir-birinin səsini eşidirəm. Çiçəklərin dilinə öyrənirəm. Yusif! Mehriban dostum, qal! O dünyada çox yatacaqlar. İndidən hayfını al. Belə getsə, o dünyanın heç rahat olmaz. Kıraçdan, qızlardan bura bilmədin? Nasıl? Hamısı yandıra bilmədik. Bəlkə, daha bir güzəldi ki, Perde ne güzeldir, ha ne gülçektir, yazı da, kışı da, güldür, çiçektir. Yayında dağlara laleler seper, kışını baharın nesimi öper. Ah, güzel perdeni felaket gözleyir. Kanımızla yarattığımız bu sənət abidelerini... Vəhşi xəzərilər uçurub xarabaya döndərməyə gəlirlər. Budur, dünəndən bəri at belində bərdənin istəkanlarını gedərək yoxlayıram. Ümidimizi yalnız öz qolumuzun gücünə bağlayırıq. Dedilər ki, Şirvan hökmdarı Bərdəyə ova çıxmışdır. Biz onunla görüşüb kömək istəyəcəyik. Dərbəndə miri bizə kömək verməkdən boyun qaçırdı. Erdenin dostu yoktu. Vardır azizim. Vetenimiz kimsesiz değildir. O kimdir şair? Elini kılınç, sinesini kalkan edenler. Korkmayın. Buraya ölüm getirenlerin son yeri kabristandır. Ölərik, amma basılmar. Siz deşidin, igid dostlar. Nizami Azərbaycan igidlərinin eşqi ilə yaşayır. Əbdək öz dəstəsi ilə gedir. Bu anda dağın yanından bir sürü ceyran keçir. Nizami nişan alıb vurur. Hər üçü ceyranın dalınca yürüyüb gedirlər. Bu zaman ova çıxmış Şirvan şahı öz adamları ilə gəlir. Vəzir, o ovçuları görürsən. Bizim dünəndən axtarıb tapmadığımız ceyranlar indi onlara rast gəlmişdir. Nizami vurulmuş ceyranı gətirib yerə atır. Nizami, başını kəs. Yox, şair baş kəsməz. Bu işdə sənin maharətin daha çoxdur. Şah Nizamiyə yaxınlaşır. Nizami? Sən şair Nizamısan, eləmi? Bəli. Xaqani səni tərbiyələdi. Mən sənə ürəkdən vuruldum. Böyük şair nədənsə son məktublarını mürəkkəblə yox,
gözyaşlarıyla yazar. Şair, arzun budur. Bütün dertlerini unut, sarayıma gel. Affedersiz şahim, bendeye hazırlanan hücumdan haberdarsız mı? Hücum eden kimdir? Vahşi Hezeriler. Yok, ahi biz de Berde Şirvan hükmüdarının ihtiyarında değildir. Eledir. Azeri yurdu on yere parçalanmıştır. Meğer bir insanın kalbi böyle hırda hisselere bölünerse o insan yaşayabilir mi? Evvelden bile olmuştur şair. Bunun günahı bende değil, tarihtedir. Esli kuvvet de tarihin sehvini düzelten hükmüdardadır. Senden cevap gözlerim şair. Senin kimi mahir bir şehir ustadı sarayda naz-ı nimet içinde yaşamalıdır. Vezir, Nizami saraya gelip benim kanadım altında dövmelidir. O gencede ne kadar çok kalarsa bize bir o kadar ziyan verebilir. Şimdi biz buradan Gence'ye geliriz. Demek kat olundu. Koy nizamının şöhreti benim sarayımla bağlansın. Şah öz adamlarıyla gedir. Kızlar okuya okuya ellerinde sehenk kulak başına gelirler. Ay kimi bastı keşke, yüz kimi şefek saldı hey, ay kimi bastı keşke. Bu ceyvan kimindir? Yazığın üreğinden değil. Kızlar, bu hiç yakışı olmadı. Bizden kimiyse üreğinden okuyacaklar. Sen özünden kork. Berdenin birinci gözeli sensin. Ofçular gelir kızlar. Tez olun sehendlerinizi doldurun. Tez olun kızlar. Odur bak gelirler. Ayıptır. Neden ayıptır? Kör değiliz, keçer değiliz. Bir de bulak başında. Yorgun ofçuya elin sürüye sürüye su vermedin. Ne lezzet. Buna sözüm yoktur. Sabah işten kaçmaram. Nizami yoldaşlarıyla beraber kaydıp gelir. Aha, bir deste ceylana da burada rast geldik. Güzel berdenin terlerine salam olsun. Dağları dereleri gezip yorgun düşmüş garip ovçulara su vermezsiniz mi? Evimiz, obamız konak sevendir. Garip ovçulara onun gözleri üstünde yer var. Teliler sultanı, sen bir hakikatsen yoksa hayal mı? Yok, ben hayal değilim. Nizami su kabını afaktan alanda elinden düşüp sınır. Ah, o sındı. Teliler sultanı, senin verdiğin su mene kısmet olmadı. Eşki şarap kimi kadehe döktüm. Huşa giden de elinden düşüp taşlara tokundu. Kızımdır. Al. Sana omucum nasıl vereyim? Yok, yok. Onu son defa gördüm. Onun sözleri gözlerimi kamaştırdı. Daha ben düşmeni görebildim. Erdek, ensiz kardeşim, sen neydin sen? Destegül'ün kardeşine el kaldırma. Günah bende olmadı Afak. O beni korkak atlandırdı. Bacım, ben aslanı bu kılınçla öldürmüştüm. Al. Ben hemşe yanımda olmayacağım. Özünü de
müqəddəs də gülü də düşmandan qoru. Əbdək gedir, gün doğur, afaq qılıncı divara söküyür. Dəstəgül təngə nəfəs qaçaraq gəlir. Bax, bax, görürsən, xəzərlər şəhərə doğmuşdur. Bərdənin qanlı günləri başlandı. Adamın üzükləri ötəşir. Bu insanlar vəhşi heyvan kimi bir-birini yiyir. Bu qırğınlar nə üçündür, ah, bir qarış torpaq üçün. Tökülən qanlar, ölən insanlar, göz yaşları, həbsi. Hər şey bu qara torpaq üçündür. Aman ya Rəbbi, o qoşun durumu yoxsa uçsuz bucaqsız bir insan dənizidir mi? Gələ bax, gəl biz də köməyə gedik. Dəstəgül afaq getmək istərkən iki cəngavər qollarının üstə bərk yaralanmış əvdəki gətirirlər. Əziz qardaşım, kaş ki gözlərim kör olaydı. Sənin bu qanlı sinəni görməyəm. Namərdlər, arxadan vurdu qızım. Toğrulun qılıncı daldan dəydi. Yox, yox, bu ola bilməz. Toğrulu evdə kim vurdu? Əmican, bəs Toğrul özü hanı? Toğrul? O sənin nəyindir? Qardaşımdır. Yoxsa onun başına bir iş gəldi. Taksir özündə oldu qızım. Öz doğma balam da olsaydı, mən onun günahından keçməzdim. Demə görmüşdür. Qardaşın vətənə ləkə vurdu. Mən onun atası olsaydım, göz yaşıma hayfım gələrdi. Gedək. İgidlər əbdəki içəri aparırlar. Xəzərilər vuruşa-vuruşa gəlib həyətə doluşurlar. Afaq qılıncı götürüb onların qabağını kəsir. Aha! Bərdə gözləri, canatların yeni doğmuş ay, gözlərin ahu gözləridir. Oyunca barmaqlara polat qılınc yer açmır. Aç yer oldun ki, təslim ol. Səni zəncir saraylara qənimət aparacağam. Bu qədər vuruşmaq, günahsız insan qanı çökmək, bu gözəl sarayları yandırıb külə döndərmək nə üçündür? Qoy səni göndərənlər bilsin ki, adətimiz belədir. Düşməni məğlub edəndə biz ona doyunca torpaq yediririk. Ah, belə! Afaq xəzərilərin başçısını öldürür. Bir neçə xəzəri dört tərəfdən tökülüb Afaqı tuturlar. Yaralı əvzək evdən çıxıb taqətsiz yerə yıxılır. Afaqı əsir atırlar. Gəncə yaxınlığında bir oğlaq, yaşıl bir təpə ətrafında çadırlar qurulmuşdur. Munis Gəncə valisi ilə bərabər gəlib şaha təzim edir. Şəhəriniz uğurlu olsun şahim. Sağ ol Munis. Söylə görüm, Gəncə şairləri ilə dəyişdin mi? Bütün dəyişmələrdə böyük hökmüdarın adını göylərə ucaltdım şahim. Nizami ilə qarşılaşdın mı? Müqəssir özü oldu. Qarşıma çıxmağa cəsarət etmədim. O, Məhsəti xanımla birləşib, böyük hökmüdarı, xanqsindən rüsvay edir. Belində xəncər gəzdən əxiləri başına toplayıb, xalqı isyana çağırır.
Mən Məhsətinin həcblərini öz qulağımda eşitdim. Gəncə valisi haqlıdır şahim. Nizaminin sirrlər xəzinəsini xatırlayırsınızmı? O ölkəni xərabəyə döndərməkdən zövq alan Ənuşrəvanın simasında sizi təsvir etmişdir. Çox qəribədir. Demək, mən bayquşların nəğməsindən həzz alıram, eləmi? Mən həqiqət aşıqım. Şahim, Nizami qulluğunuzda hazırdır. Gəlsin mi? Gəlsin. Nizami gəlir, şaha təzim eləyir. Əhv edin şahim, gecikməyim səbəbsiz deyil. Son qəzəlinizi oxudum şair. Bütün sözləriniz ürəyimdəndir. Bu doğrudur. Ədalətə arxalanır hər bir zəfər. Hər zülmüdən, haqsızlıqdan yeryüzündə doğar zərər. Öz eybinə örtük olur insanların səxavəti. Hünərləri pərdələyir. Qara fikir, ahıl kəslər. Doğrudan da gözəl rübaidir şahin. Şairin məsləhəti bizə çox xeyir verəcəkdir. Şairin bizdən xahişi nədir? Yalnız bircə arzum vardır ey şah. Gəncə yaxınlığındakı 7 para kənd şairə bağışlansın. Gedək, qoy şairin lətif qəzəlləri bizim ruhumuza oxşasın. Ey hökmüdar, gözəl bərdəni yandırıb külə döndərdilər. Analar öz evlatlarından, bacılar öz qardaşlarından ayrı düşdü. Odur, baxın, bərdənin yaralı igidləri sizdən kömək istəyir. Qardaş qardaşdan kömək istəyir. Of, mənim elə bir qüvvətim olaydı ki, qılınçların xarabaya döndərdiyi vətəni qələm gücünə, gülşənə çevirəydik. Yol şair, sənin səsindən şikayət yalır. Müqəssir mən deyiləm, nə etmək ki, hökmüdarlar bayquşu bülbüldən çox sevir. Zalım, Ənuşrəvana bənzədirsən, eləmi? Mən yalnız həqiqəti yazmışam hökmüdar. Həqiqət, həqiqət. Şairlərdən başqa bu yükü daşıyan yoxdur. Həqiqət doğrudan da yüktür. Lakin bu yükü yalnız ürəyi olan insanlar daşıyır. Və siz? Söylə ki, Nizami gəldiyi yolla geri qayıtsan. Şairin əlindən zəhər içmək də xoşdur şahin. Nizami belə rəftara layiq deyildir. Onun özünü də, əsərlərini də, o da atmaq belə azdır. Ey hökmüdar, mən sənin zülmündən şikayətlə məzlumların ahı naləsiyəm. Mən sirlər xəzinəsində olanların hələ yüzdə birini demişəm. Mən bir güzgüyəm ki, sənin həqiqi simanı göstərmişəm. Əgər sifətin eybəcərdirsə, onun ləkəsini təmizlə, güzgünü sındırma. Gəncə, Nizaminin eyvanı qarşısında baxca. Darvaza bərk döyülür. Xədicə darvazanı açır. Yanında çadraya bürünmüş bir qızla bərabər qasid gəlir. Hörmətli şairin evini soruşdum. Hamı bu həyəti göstərdi. Hansı şairi? Gəncə şairlər vətənidir. Bizə böyük şair Nizami Gəncəvi lazımdır. Buyurun. Qasid Nizamiyə məktub verir. Nizami məktubu oxuyur. Dərbənd əmirindən böyük şair Nizamiyə. Məclisimdə oxunan qəzəllərin xoşuma gəldi. Göndərdiyim hədiyyələri qəbul et. Əgər həyatını yaxşı keçirmək və ömründən ləzzət almaq istəyirsənsə, durma. Qədrini bilməyən yerlə vidalaş,
gel sarayımdaki şairlerle beraber rahat yaşa. Ben bugün kaydedeceğim. O kızı Emir Nizami'ye kendisi yollamıştır. Sarayın birinci güzeliydi. Bir neçə ay bundan evvel 100 dirhem alınmıştı. Yok yok. Ben özüm hiç kime kul olmak istemediğim kimi başkasını da özüme kul etmere. Onu da özünüzle beraber geri yaparım. Şair, o çok iyi bir kızdır. Saraydakilerden biri ismetine tokunmak isterken kız onun hançerini kaparak düz sinesinden vurup yere sermişti. Onu min eziyetten sonra öldürmeye apardıkları zaman kız of Nizami Nizami deyip inledi. Emir tek cellada dayan hükmünü verdi. Sabahı bu mektubu yazdırıp onu senin ihtiyarına gönderdi. Hani Hakan'ı neçe günden beri saray meclislerine de gelmez. O harada? Onun aziz dostu Gence'den buraya teşrif getirmiştir şair. Dostu? Kimdir onun dostu? Kim olacak? Nizami? He. Hatırınızdadır mı şair? Neçe defa siz onu saraya davet ettiniz. O ise tenezzül edip gelmedi. Onun hamıdan habersiz bu gelişi çok şüphelidir şahit. Niçin? Şüpheli? O Hakan ile beraber sizin takt-ı tacınıza suikast hazırlıyor şahit. Onun sen del olmuşsan şair nedir? Suikast nedir? Ben hakikat aşığıyım. Benim vicdanım leke götürmez. Gence'deki ahileri hatırlıyorsun. Var yine de yaşıyorlar. Hakani'nin onlarla gizli alakası vardır. Eledir ki var şahin. Munis doğru buyurur. Hatta şahin Hosrov ve Şirin dastanını getirip size takdim etmek fikrindedir. Doğrudan mı? Belki o benimle barışmaz. Yok şahin. Bunlar hamısı cinayetin üstünü perdeleme içindir. Onun buraya gelmekten maksadı öz yakın adamlarını toplayıp sizi katle yitirmek. Aha! Cesarete bak! Ben onları öz kanlarında boğdurup burada kuşa yem ettireceğim. Memar huzurunuza izn istiyor şahin. Əbdək gəlir, hökmüdara təzim edir. Sən doğrudan da simuzərə layiq bir memarsan. Xalq çinəlləşən insanların nəzərində cəvahiratın da, qızılın da heç bir qeyməti yoxdur. Sən bu saray xalq üçün yox, mənim üçün yarattın. Lakin bu sarayın ömrü İnsan ömründən uzundur. Bununla nə demək istəyirsən? Yalnız onu deyirəm ki, insan ömrü insanın yaratdığından az olur. Şahim, bu memarın dediyi sözlər nizamının şehri tək tikanlıdır. İnsan ömrü insanın yaratdığından az olur. İndi söylə görün, bu saraya bənzər İkinci bir saray dikebilirsin. Rəqqasələr oynaya oynaya şərab paylayırlar. Məclis qızışır. Nizaminin gəldiyini bildirirlər. Şahın əmri ilə küzələri yığışdırırlar. Rəqqasələr yan otağa çəkilir. Nizami qapıda görünür. Şahın, Nizaminin Xosrov və Şirin dastanı doğrudan da büyük hediyedir. Yadındadır mı şair? Saraya gelmek istemirdin. Yadındadır hükmüdar. Ben indi de saraya gelmek için de değilim. Hosrov ve Şirin'i ne için yazdın?
Sevdiğim için. Çok güzel. Öyleyse bu uzun yolu gelmekte maksadın nedir? Hükümdar, Mehdet-i Gencevi sizin fermanınızla öz doğma şehrinden sürgün edildi. Bu hadise tarih için en büyük bir lekedir. Dünya şeyini ziynetlendiren bu kadın zindanlara yok, büyük bir ihtirama layık şairedir. Demek seni Gence'den getiren o, öyle mi? Ben indi bu mühteşem sarayı yaradan evdeki görmek istiyorum. Ha ha, aydın oldu. Memarlık eden o rezil, mene karşı hazırlanan suikastin iştirakçısıdır. O sabah gün çıkmamış.